Real Təhlil İnformasiya Mərkəzi Mir Şahin, hər vaxtınız xeyir. Mən yanmasam, sən yanmasan, biz yanmasaq, necə çıxar qaranlıqlar aydınlığa demişdi böyük türk şairi Nazım Hikmət. Ən yaxın tarix də sübut etdi ki, Türkiyə və Azərbaycan bir-birinin halına müttəfiqcəsinə yanmağı bacarır. Türkiyənin meşələrindən başlayan alov dilləri Azərbaycanın, Bakının alov gülələrindən də göründü. Şuşa bəyannaməsi imzalanandan sonra bu qarşılaşdığımız ilk ciddi təhdid idi. Müttəfiqlik münasibətlərimizin rastlaşdığı ilk imtihan idi. Biz bu imtihandan birlikdə çıxırıq. Hörmətli cənab prezident, əziz qardaşım, qardaş Türkiyənin müxtəlif bölgələrində baş vermiş güclü meşə yanğınları və onların törətdiyi fəsadlar barədə xəbər bizi son dərəcə kədərləndirir. Əminəm ki, sizin rəhbərliyiniz altında hökumətinizin attığı qətiyyətli addımlar sayəsində əzmli və mübariz Türkiyə xalqı bu fəlakətin öhdəsindən tezliklə gələcək. Azərbaycan hökuməti və xalqı hər zaman olduğu kimi bu gün də qardaş Türkiyə xalqı ilə həmrəydi və onun yanındadır. Dağıdıcı yanğınlar nəticəsində həlak olanların ailələrinə və yaxınlarına şəxsən öz adımdan və Azərbaycan xalqı adından dərin hüzünlə başsağlığı verir. Yaralananlara şəfa diləyirəm. Allah rəhmət eləsin. Birinci vitse-prezident Mehriban Əliyevanın təcili paylaşımı da eyni ovqatı daşıyırdı. Azərbaycanın birinci xanımının ürək sözləri belə idi. Türkiyə regionlarında baş vermiş dəhşətli yanğınların nəticələri barədə xəbərləri dərin kədər və təəssüf hissi ilə qarşıladım. Həlak olanların doğmalarına və yaxınlarına dərin hüzünlə başsağlığı verirəm. Yaralıların tezliklə şəfa tapmasını arzulayıram. Türkiyə xalqının kədəri bizim kədərimizdir. Uca Tanrıdan bütün Türkiyə xalqına güc və səbir diləyirəm. Ortada bir fövqəladə qardaşlıq, fövqəladə müttəfiqlik nümunəsi var idi. Türkiyə yola düşən yanğın söndürənlərimiz qardaş ölkənin mütəxəssisləri ilə birlikdə ən qaynar, ən riskli yerlərdə dərhal işə başladılar. Şuşa bəyannaməsi mükəmməl işlədi. Təsəvvür edin, Azərbaycan malik olduğu iki amfibiya təyyarəsindən birini, 700-dən artıq mütəxəssisini hadisə rayonuna yola saldı. Baxmayaraq ki, bizim də müxtəlif yerlərdə yanğın ocaqlarımız var idi. Amma Şuşa bəyannaməsi iki dövlətin, bir millətinin üzərinə ilahi bir məsuliyyət qoyur. Biz bir-birimizə, bir-birimizdən də yaxınıq. Olayların yaşanmasını tabii ki istemeyiz. Çok duygusal bir olay. Duman içinde görmek gerçekten kötü. Duyguluyum ben. Bu kadar. Canımız yandı. Geleceğimiz yandı. Hayvanlar telef oldu. Söyleyecek bir şey yok. Zor. Şimdi bu arada dozerimiz geliyor. Zaten dozerle de girip halledeceğiz. Nerede? Yok yok, makine zor. Makine. Dozer. Ha, makine. Ha. Nereye? Tamam tamam, sen söyle bekleyin. Hazırda Marmaris şəhərində burada yaxınlıqdakı bir meşəli ərazidəyik. Hadisənin ilk şaqlarından qaynar nöqtələrdə işləyən Türkiyə təmsilçimiz Natiq Nailoğlu ilə rabitəni fəlakət baş verəndən bir gün sonra yarada bildik. Elə ərazilərdə işləyirdi ki, orada nə şəbəkə var idi, nə də hər hansı təmas imkanı. Müxbirimiz evi yanan, var dövləti gözünün qabağında məhv olan qardaş bacılarımıza, hətta vedrələrdə su daşıya-daşıya yanğını söndürməyə kömək eləməyə çalışırdı. Bugün də vəziyyət tez-tez dəyişir.
Məsələn, bu saat siz verilişimizi izlədiyiniz zamanlarda da yeni ocaqlar yarana bilir. Köhnə ocaqlar söndürülür. Amma xoş xəbərimiz də var və bu da ondan ibarətdir ki, vəziyyət nəzarət altına alınır. Dövlət təfəkkürü, sınmaz kamil vətəndaş iradəsi, iki dövlət bir millətin fenomenal vəhdəti artıq PKK terrorunun da bağlı ola biləcəyi, yanğınların qəsdən törədilə bilmə ehtimalları doğuran fəlakəti qorxunç saymamağa əsas verir. Biz təkcə bir-birimizin yanında deyilik. 44 günlük vətən müharibəsində Türkiyə azərbaycanlaşmışdı. Bir neçə gündür ki, yanğın zonasında Azərbaycan Türkiyələşib. Biz Türkiyə iləyik demirik, biz Türkiyəyik deyirik. Yanğın bu məhəllədə olan bütün evlərin kül olmasına səbəb olub. Yanan ağacların yerinə yeni meşələr salınacaq. 2018-ci ilin noyabr ayının 6-sında Ankara'da Heydər Əliyev Parkında Cənab Erdoğan ağac ekmişdi, yadınızdadır yəqin. Fidanlar fidanlarla böyüyür demişdi. Bax, o fidanlar yenə də böyüyəcək. Türkiyənin Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Cahid Baxçı ilə müsahibəyə baxın. Sayın səfirlə əməkdaşımız Kamran Qasımov danışır. Biz səfirimizə baş verən fəlakətdən dolayı üzüntülərimizi, həyatını itirmiş soydaşlarımıza görə baş sağlığımızı çatdırırıq. Cənab səfir, xoş gördük. Əlbəttə ki, çox çətin və mürəkkəb bir şəraitdə görüşürük və bütün qəlbimizlə qardaş Türkiyəyə səbir və dözüm diləyirik və yanınızda olduğumuzu bir daha deyirik. Cənab səfir, biz bugün öyrəndik ki, artıq 98 yanğın ərazisi nəzarətə götürülüb, 9-unda hələ də yanğın davam edir. Ümumilikdə siz bu son vəziyyəti necə dəyərləndirərdiniz? Hazırda vəziyyət nə yerdədir? Təşəkkür edirəm Real TV-yə bizə bu fırsatı verdiği için. Sözlərin başında başta Azərbaycan Cumhurbaşqanı Cənab Prezident olmaq üzərə birinci hanıma, bütün bakanlara, meclis başkanına, başbakana, sivil toplum örgütlərinə, kamu qurum və kuruluşlarına və Azərbaycan xalqına təşəkkür ediyoruz. İlk gündən itibarən yanımızda olmuşlardır. Dəstək üçün Sayın Cumhurbaşqanı talimatlarını vermişdir və şu anda bir heyət, bir ekip Marmaris bölgəsində yangına müdahil etməkdədir. Diğer heyət də dün gecə uğurlandı. Sabah bir helikopter və mürettebatı hareket etdilər. Gerçekten siz de ifade ettiniz, acı bir durumla karşı karşıyayız. Güncel rakamlar daha farklı. Bugün sabah itibariyle toplam yangın sayısı 108'e yükselmiştir ve 21 ilimizde bizim bu yangın meydana gelmiştir. Ama ağırlıklı olarak daha çok Muğla, Antalya, Adana, Mersin ve Osmaniye illerimizde gerçekleştirmiştir. 108 yangının bu saat itibariyle 98'i kontrol altına alınmıştır. Ama bu 108 yangının 15 tanesi çok büyük çaplıdır. Yüzlerce hektar alan kül olmuştur. İçerisindeki canlılarla birlikte evler, köyler, seralar çok büyük bir zarar vermiştir. Yangının 9'u halen devam etmektedir. Dün itibariyle bazı bölgelerde de yeni yangınlar çıkmıştır ama kontrol altına almıştır, söndürülmüştür. Şunu ifade etmek istiyorum. 4 gündür ortalama rüzgar hızı, külek hızı 50 kilometre civarında. Dolayısıyla yangının büyümesini, çoğalmasını, başka bölgelere sıçramasını da büyük ölçüde rüzgarın varlığı da neden olmaktadır. Ama ben şunu ifade edeyim tekrar. Pek çok ülkeden yardım gelmiştir. Halen de yardım gönderme yönünde destek açıklamaları devam etmektedir. 15 uçakla, çok sayıda helikopterle, binlerce araçla yangın bölgesinde müdahale edilmektedir. Bu uçakların, helikopterlerin bir kısmı komşu ve dost ülkelerden gönderilen uçaklar ve helikopterlerdir.
Şu an itibariyle yangınla ilgili son durum bu şekilde. Bax, siz Azərbaycanın da dəstəyini qeyd elədiniz. Prezident İlham Əliyevin sərəncamı ilə elə birinci qrup 105 nəfərdən ibarət bizim yanğın söndürənlər oldu. İkinci qrup 50 nəfərli heyət və sosial şəbəkələrdə biz videoları görürük ki, elə bilin ki, biz öz orada torpağımız uğrunda, yəni onun xilası olan mübarizə aparırıq. Yəni, bax, bu da bir daha dünyaya bir qardaşlıq həmzini nümayiş etdirmiş oldu. Ben qardaşlarımızə gerçekten çok teşekkür ediyorum. Burası bizim öz toprağımızdır, vatanımızdır ifadelerini ben de dün akşam izledim. Kendim de bunları paylaştım. Biz de aynı hissediyoruz. Biz de kendi toprağımızda hissediyoruz, kendi vatanımızda hissediyoruz. Biz bir ananın iki oğluyuz. Tek millet, iki devletiz. Bu anlayışla gerçekten ilk dakikadan itibaren Azerbaycan'ın desteğini son derece değerli buluyoruz, önemsiyoruz. Sayın Cumhurbaşkanı'nın talimatlarıyla, tapşırıklarıyla, serencamla 500 olarak açıklanmıştı. Bu süreçte ben Fevkalade Haller Bakanı Sayın Kemalettin Haydarov'a, yardımcısına çok teşekkür ediyorum. Gerçekten büyük bir gayretle, çabayla bu yolculuk gerçekleşti. İlk günden itibaren biz İtibar Bey ile İtibar Mirzayev ile ilk dakikadan itibaren koordine halindeyiz. Dün akşam 53 araç ekipmanlarıyla birlikte ve 250 teknik personel yola düştüler. Kırmızı Köprü'yü geçtiler. Şu anda Sarp'a doğru hareket ediyorlar. Yani Gürcistan'dan Türkiye'ye akşama doğru geçiş yapacaklar ve yarın yangın bölgesinde olması planlanmaktadır. Her türlü koordinasyonu birlikte yürütüyoruz. Dediğim gibi bir helikopter 11 mürettebatla bu sabah Türkiye'ye sabah saatlerinde saat 5 civarında hareket etti. Biz bunu atlatacağız. Komşularımızın, dostlarımızın desteğiyle atlatacağız. Halkımızın büyük bir çabası var. Herkes seferber olmuştur. Ancak yangına müdahale münferiden şahısların yapabileceği şeyler de sınırlı. Teknik bilgi gerekir. Yangınla mücadele ayrı bir uzmanlık alanı, rüzgarın pozisyonuna göre insanlar ateşin ortasında kalabilmektedir. O nedenle teknik ekiplerin müdahalesini, geri planda lojistik ve destek konusunda zaten bizim AFAD, yani olağanüstü haller birimimiz, diğer kuruluşlarımız bu hususta son derece tecrübeliler, destek veriyorlar. Yangının özellikle kontrol altına alınması önemli. Biz eskisinden daha iyi hale getiririz bu ormanları, bu bölgeleri, bu seraları, bu hayatı, sosyal hayatı yerine getiririz. Ama kayıplarımız var, insanlarımız hayatını kaybettiler yangınla mücadelede. Onlara Allah'tan rahmet diliyoruz, ailelerine başsağlığı ve sabır diliyoruz. Sayın Cumhurbaşkanımız da bütün kabine üyeleri, bakanlarımız, milletvekillerimiz, kamu kuruluşlarımız olay yerindedir. Olayın müdahale için gerekli koordinasyon çalışmalarını yapıyor. Sayın Cumhurbaşkanımız iki gündür bölgededir. Geçmiş olsun dileklerini iletiyor. Toplantıları yönetiyor. Açıklamalarıyla Türkiye'nin bu acıyı bertaraf edeceğini, en kısa sürede de gerekli iyileştirmelerin yapılacağını ifade etmişlerdir. Bu yönüyle biz dün olduğu gibi bugün de milletimizin müsterih olmasını, Sayın Cumhurbaşkanımızın da ifadesiyle müsterih olmasını ve her türlü zararın karşılanacağını açıklamıştır. Ben tekraren bu süreç içerisindeki uluslararası kuruluşların desteklerini, dost ve kardeş ülke destekleri, ülkeleri saymakla bitiremeyiz. Pek çok ülke destek göndermiştir. Tıpkı Türkiye'nin bir afette, bir yangında, bir selde, bir savaşta, efendim bir mülteci akınında nasıl ilk koşan ülke olmuşsa, bütün kuruluşlarıyla, AFAD'ıyla, Kızılay'ıyla, kamu kurum ve kuruluşlarıyla ilk koşan olmuşsa, biz de biliyoruz ki kardeşlerimiz, dost ve kardeş ülkelerinde ilk dakikadan itibaren hazırlıklarını yaparak yardıma gelmişlerdir. Minnettarız.
Cənab Səfir, bu cür hadisələr əslində mütəmadi olaraq baş verir Türkiyədə, amma bu miqyasına görə daha böyük və daha dəhşətlidir. İndi bu yanğının səbəblərindən gəlin danışaq. Bunu PKK terror təşkilatı qeyd olundu ki, özlərinə götürübdü. Müxtəlif vaxtlarda biz Türkiyədə PKK terror təşkilatının həyata keçirdiyi terror aktlarının şahidi olmuşuq, amma bu tamam fərqli bir format idi. Gəlin bu vaxtda danışaq ki, PKK-nın məhz belə bir addımı atması və bundan başqa Türkiyənin atacağı addımlar gələcəkdə, yəni məncə artıq terrorçulara qarşı mübarizə formatı da dəyişməlidir bundan sonra. Evet. Bu hususta İçişleri Bakanımız ve Sayın Cumhurbaşkanımız son açıklamasında her türlü araştırmanın, soruşturmanın bu yangın bölgeleriyle ilgili olarak sürdürüldüğünü, bu ihtimali göz ardı etmeyeceğimizi, böyle bir ihtimalin dikkate alındığını söylemişlerdir. Ama bugün itibariyle tespit edilmiş bir durum bildiğim kadarıyla yok. Ancak bu kadar çok sayıda yangının, bu kadar farklı ilde, 21 farklı şehirde, birbiriyle hiç alakası olmayan şehirlerde yangınların çıkması şüpheyi dikkate almak durumundayız. Bu hususta savcılarımız gerekli çalışmaları yürütüyorlar ve sonuçları da kamuoyuyla paylaşılacaktır. Ama şunu söyleyeyim, terör örgütlerinin, başta PKK olmak üzere bütün terör örgütlerinin, ülkelerin güçlenmesi yolundaki hamleleri her zaman olmuştur. Sokak çatışmaları, insanları birbirine düşürme, dezenformasyon, bombalı eylemler ve yangın bunlardan bir tanesidir. PKK'nın bildiği bir yöntemdir. PKK geçmiş yıllarda Avanos Dağları'nda, Hatay'da, başka bölgelerinde, turizm bölgelerinde turizmi baltalamak için Türkiye'yi güvenilmez bir ülke göstermek için bunu yapmıştır geçmişte. 30 yıldır biz PKK'nın her türlü terör eylemi ve yöntemleriyle mücadele ediyoruz ve bunları da biliyoruz. Yangın bunlardan bir tanesidir. Ama bu hadiseyle ilgili durum netleştiğinde açıklanacaktır. Savcılarımız çok detaylı bir şekilde çalışmalarını yürütüyorlar, soruşturmalarını yürütüyorlar. Biz bunu göz ardı etmiyoruz. Etmemeliyiz de. Çünkü Türkiye güneyinde iki ülkede istikrarsızlıkla uzun yıllardır uğraşmaktadır. Türkiye'nin güneyinde istikrarsızlık üretilmiştir. Irak'ta, Suriye'de. Aynı şekilde Türkiye'nin Doğu Akdeniz'deki doğalgaz ve petrol aramaları ve Mavi Deniz hadisesi, uluslararası anlaşmalar, kıta sahanlığı anlaşmaları, ülkelerle yaptığı anlaşmalardan rahatsız olan güçler var. Türkiye'nin kendi petrolünü, kendi doğalgazını çıkartıyor olması rahatsızlık vericidir. Çünkü bölgesel dengeleri değiştirmektedir. Türkiye güçlenmektedir. Sadece kendi ülkesinde de dünyanın farklı coğrafyalarında da artık Türkiye masadadır ve lider ülke konumundadır. Türkiye'nin hangi hadisede ne tür tavır alacağını herkes merak etmektedir. Güçlü bir ülkedir, güçlü bir lideri vardır, sözü dinlenen bir lideri vardır, itibar edilen bir lideri vardır. Birleşmiş Milletler kürsüsünde bütün mazlumların sesi olan bir dünya lideri vardır. Bu bakımdan Türkiye'nin güçlenmesinin önüne hendekler, setler, dikenler, mayınlar döşemek isteyen güçler içeride ve dışarıda her zaman vardır, olmuştur, olmaktadır. Bundan sonra da olacaktır. Biz bunları biliyoruz. Bunlara karşı da tedbirlerimizi alıyoruz. Mücadele yöntemleri geliştiriyoruz. Türkiye'de bir etnik çatışma, mezhepsel bir çatışma yıllardır uğraşılıyor ama bunu başaramadılar. Başaramayacaklar da. Bu bakımdan gerek şehirlerimizde, gerekse ormanlarımızdaki eylemlerine karşı terör örgütlerinin, başta PKK ve uzantıları, adı PKK ama altında pek çok farklı şehir ve kırsal yapılanması olan, Türkiye'de farklı isimler, Suriye'de farklı isimler, Irak'ta farklı isimler, başka Avrupa'da farklı isimlerle faaliyet gösteren terör örgütleri var. Kimi medya alanında dezenformasyon üretiyor, kimi de sahada bir militan olarak ya yangın çıkartıyor, ya mayın döşüyor, ya bombalı eylem girişiminde bulunuyor. Bütün bunlarla biz çok büyük sonuçlar aldık.
Türkiye'nin içerisinde PKK bitirdik. Sınır ötesi harekatlarla PKK etkisiz hale getirildi. Ama siz de biliyorsunuz terör örgütleri hücresel örgütlerindir. Aldıkları talimatları yerine getirmek için zaman zaman harekete geçiriyorlar. Bu bakımdan yangın hadisesinde PKK'nın elinin parmağının olma ihtimalini biz göz ardı etmeyiz, etmiyoruz. Bunun sonucunu savcılarımız, mahkemelerimiz tespitleri değerlendirecektir ve paylaşacaktır. Yani qeyd etdiyiniz kimi bir-biriyle bağlı olmayan ərazilərdə eyni vaxtda eyni hadisənin baş verməsi bu birbaşa şübhələrdən də daha belə evet. deyək bir mənalı şəkildə təsdiqə doğru gətirib çıxarır. Aynen. Cənab Səfir, bax başqa bir paralel gəlin aparaq. Məsələ burasındadır ki, artıq bölgədə hətta materikdə deyək güc balansı və ümumiyyətlə formatlar dəyişir. Yəni elə Azərbaycanda da, Bakıda da ötən həftə imzalanan bəyannamə Azərbaycan, Türkiyə və Pakistan arasında yenə də dünyanın diqqət mərkəzində oldu və maraqlı bir məqam budur ki, məhz həmin ərəfədə baş verdi bütün bu hadisələr Türkiyədə. Bax, gəlin bu paralelləri biraz aparaq, mümkündürsə. Çünki bu bəyannamə çox vacib bir bəyannamə idi. Onun hələ gələcək biz formatlarını yəqin ki izləyəcəyik. Və belə bir ərəfədə artıq Türkiyə ilə birinki bir həmlə olunur. Varmı bir paralellər? Təşəkkür edirəm. Tabii bunu da diqqətə almaq durumundayız. Malumunuz 15 Haziran 2021 tarihində Sayın Cumhurbaşqanımızla Sayın Aliyevin Şuşa'da benim de şahitlik etdiyim tarihi bir imza atıldı. Aslında Şuşa beyannamesinin başlığında bu bir müttefiklik ilişkisidir. Bu beyanname müttefiklik ilişkileri hakkındadır diyor. Bu aslında her şeyi ifade ediyor. Bir müttefiklik ilişkisi. Ne demek müttefiklik ilişkisi? Artık bundan sonra bir herhangi birimize, herhangi birimizin sınırlarına, herhangi birimizin egemenliğine, herhangi birimizin bağımsızlığına karşı bir müdahale olursa ben buna müsaade etmem demektir. Bu bakımdan bölgede, Kafkasya'da, Orta Asya'da yeni bir dengenin, yeni bir işbirliğinin adımlarını atmıştır Şuşa beyannamesi. Şuşa beyannamesi kapsamlı bir beyannamedir. Ayrı bir değerlendirme konusudur. Bunu inşallah da yaparız zamanı geldiğinde. Çokça üzerinde de konuşulması gerekir. Akademik olarak konuşulması gerekir, sosyal olarak konuşulması gerekir. Ama şunu söyleyeyim, Şuşa beyannamesinin özünde her türlü diplomasi, her türlü işbirliği, mekanizmaları, kanalları kurulacaktır, tesis edilecektir, geliştirilecektir, iyileştirilecektir, derinleştirilecektir ifadesi vardır. Bunlardan bir tanesi de parlamenter diplomasidir. Şuşa beyannamesinde parlamenter diplomasiye atıf vardır. Ne demek parlamenter diplomasi? Seçilmişler, seçilmişlerin adına başkanlar, parlamento başkanları, Milli Meclis Başkanı, parlamento başkanları bir araya gelerek bu ilişkileri parlamenter seviyede hangi mekanizmalarla, hangi araçlarla, hangi modellerle, hangi kanunlarla, kararlarla derinleştirebiliriz, iyileştirebiliriz, güçlendirebiliriz. Bu bağlamda aslında bir temeldir Şuşa beyannamesi. Aynı şekilde kültürel diplomasiye atıf var, sosyal diplomasiye atıf var, diasporalar arasında işbirliğine, koordinasyona atıf var, yurt dışında Ermenilerin iddialarına karşı ortak harekete atıf var. Dolayısıyla Şuşa beyannamesi temel işbirliğinin yapılmalarının tapşırığını veren, talimatını veren bir yol haritasıdır. Buradan hareketle akademik işbirliği, sosyal işbirliği, kadın alanda, çocuk alanda, engellerler alanında, migrasya alanında, enerji alanında, savunma alanında derinlemesine, işbirliğine gidilecektir. Bunlardan en önemlisi de parlamenter diplomasidir. Türk Konseyi, Türk Dilli Ülkeler İşbirliği Konseyi, TÜRKBAĞ, İslam İşbirliği Teşkilatı, bütün bunlar parlamenter diplomasinin mekanizmalardır. Buralarda daha aktif, hangi alanlarda aktif? Birbirlerinin egemenliklerine, bağımsızlıklarına, ülkelerin istikrarına, bölgelerinin istikrarına, barış ve huzuruna karşı yapılacak hadiselere karşı işbirliğidir. Bunlardan bir tanesi göçtür, kaçakçılıktır, suçlarla mücadeledir. Pek çok mekanizmalar var. Bu bakımdan
Bu beyanname aslında ikili yapılan bir beyanname ama üçlü çalışmalara da zemin teşkil ediyor. Bu yönüyle son yapılan Bakü deklarasyonu, yani Azerbaycan'ın girişimleriyle başlatılmıştır. Azerbaycan Cumhurbaşkanı Sayın Aliyev'in tapşırıklarıyla, Sabiha Hanım'ın girişimleriyle Pakistan, Türkiye ve Azerbaycan meclis başkanları önce İslamabad'da bir araya gelmişlerdir. Arkasından da ilk toplantısını Azerbaycan'da gerçekleştirerek bir deklarasyon imzalamışlardır. Bu yönüyle bölgesel bir işbirliğidir. Bunun kuşkusuz yansımaları olacaktır. Oluyor da. Bugün Türkiye Kıbrıs'ta bir uzun süren bir sorunla mücadele vermektedir. Kendisini anlatmaktadır, haklı davasını anlatmaktadır. Aynı şekilde Azerbaycan'ın 30 yıldır süren bir Karabağ işgaliyle ilgili uluslararası gündemde uluslararası hukuka aykırı bir sorunu 44 günlük vatan muharebesiyle zaferle sonuçlandırmıştır. Beraberinde Pakistan'ın Keşmir diye gene bir sorunu vardır. Bu sorun hususunda Pakistan'ın yanında uluslararası platformda destek niteliği taşıyacak işbirlikleri aslındadır. Bu işbirlikleri hep rahatsız edicidir, rahatsız edici olmuştur. Bu yönüyle rahatsızlık duyanlar bu ülkelerle mücadelede çeşitli araçlar, yöntemler, terör faaliyetleri, dezenformasyon faaliyetleri dün yaptılar, bugün yapıyorlar, yarın yaparlar. Biz daha çok birbirimize sağlayacağız. Sayın Cumhurbaşkanlarımızın 10 Aralık 2020'de zafer kutlamalarındaki ifadesine geri dönersek, gücümüz birliğimizdedir, birliğimiz gücümüzdür ifadeleri son derece değerli. Bu bakımdan biz yılmadan birbirimize el ele tutuşarak, omuz omuza vererek, sırt sırta vererek bu birliğimizi korumak, güçlendirmek durumundayız. Canan Sefer, teşekkür ederim. Ben teşekkür ederim. Ve biz eminik, bilirik ki bu çetin ve mürekkep günleri Türkiye çok tez bir zamanda geridə qoyacaq və bu hər addımda da əlbəttə ki Azərbaycan öz yanında hiss edəcək, görəcək. Minnətdarıq. Çox təşəkkür edirəm. Biz bunu biliyoruz, gönüldən biliyoruz, inanıyoruz və şahidiz. Təşəkkür edirəm. Əlbəttə, metafora ilə bədii təyinlə də danışa bilərik. Məsələn, bu saat ağlıma gələn fikirlərdən biri də kağızın ağacdan hazırlanması oldu. Şuşa bəyannaməsinin də yazıldığı kağız kimi. Türkiyə ağaclarına qəsd varsa, deməli, həmin o kağıza qəsd deyə düşündüm. Amma o saatda ağlıma gəldi ki, bir meşəyə qəsd edənlər o meşələrin sərhədlərinin Şuşaya aparan zəfər yolundan da keçdiyini bilməmiş deyirlər. Biz meşələrimiz qədərik. Hər birimiz ağac ola bilərik. Dəmir ağac. Torpağın təkinə işləmiş ağac. Bu dəmir ağaclardan biri ilə bu yaxınlarda Şurnuxuda görüşdük və ondan hətta müsahibət aldıq. Dərin, səmimi, hər sıravi adama xas olmayan bir müdrikliklə yadımda belə qalıb. Biz bəlkə də bundan bir yıl öncə hayal ediyorduk burayı. Bir gün Qarabağ alınır mı diye. Şimdi bizim o hayalimiz gerçek. Benim hayalim gerçek oldu. Benim hayalim gerçek oldu. Bu münasebetle yürekten diyorum ki burada bu toprağın alınmasıyla alakadar şehit olan bütün Azerbaycanlı, Türk, kim olursa olsun burada Azerbaycan toprağı için kanını döken şehitlerimize Allah'tan rahmet diliyorum. Onların ailelerine başsağlığı diliyorum. Allah onlara sabır versin. Ama onların şehit olmasının uğrunda bu topraklar alındı. Onlar da gurur duysunlar evlatlarıyla. Bir tarih yazıldı burada. Türk artık bizdədir, bizim bölgədədir. Müharibə aparmır, qurur, tikir, bərpa edir, yol çəkir. Bizimlə bir yerdə, bir göydə. Mahiyyət tərəqqipərvərdir, bəşəridir. Hər şey onu göstərir ki, Azərbaycan-Türkiyə müttəfiqliyi yeni keyfiyyət səhifələri vəd edir. Şuşa bəyannaməsi təkcə imkanların, xoş niyyətlərin birliyinə vəsilə deyil. Bu sənəd həm də hər iki dövlətin düşmənlərini sərbaxtlığa, birliyə təhrik etdi. Biz dostluq ətrafında birləşdiyimiz kimi, onlar da düşmənlik ətrafında birləşdilər.
Zəfər günlərində Bakının küçələrini bürüyən Azərbaycan, Türkiyə, Pakistan bayraqdaşlığı artıq Qarabağı, işğaldan azad edilmiş ərazilərimizə yüksək səviyyəli ziyarətlərlə köçür. Bölgədə yeni reallıqlar yaranır. Qələbə mənzərələri, zəfər coğrafiyası. Pakistan və Türkiyə parlamentlərinin rəhbərlərinin Şuşada Real TV-yə verdiyi müsahibələri xahiş edərdim ki, yeni gerçəkliklərin şəkli kimi qəbul edək. Cənab Şantop, Şuşaya xoş gəlmisiniz. Hoş bulduk. Şuşada bulunmaktan büyük bir memnuniyet duyuyoruz. Şuşa ile ilgili birçok şey dinledik, birçok şey okuduk ama burayı görmek için büyük bir heyecanla bekliyorduk. Böyle bir imkan oldu. Gece geldik, şimdi bugün gezeceğiz inşallah. Şuşa ilk görünüşte hansı teessüratları bağışladı size? Tabii Şuşa ile ilgili en önemli husus buranın bir kültür ağırlıklı bir kent olması. Onun için kültür başkenti ifadesi çok yakışıyor Şuşa'ya. Tabii büyük tahribat olmuş sadece Şuşa'da değil, geldiğimiz yol boyunca Ermenilerin işgal ettiği yerlerde. Tabii ben burada Avrupalı gazetecilerin, akademisyenlerin tamamını olmasa da en azından bir kısmını buradaki tahribatın görmesini arzu ederim. Biraz bulunuşumuzun bir amacı da bu, burada buraya da dikkat çekmek. Çünkü Ermenileri masum, sanki zulme uğramış, medeni bir topluluk olarak ifade etmeye çalışıyorlar. Ama taş üstünde taş bırakılmamış birçok köyde, birçok kasabada, şehirde büyük bir yıkım, büyük bir tahribat meydana getirmişler. Bir şehri gerçekten bir şehrin sahibi olduğunu hisseden, bunu içinde hisseden insanlar bunu yapmazlar. Yani bir şehri sahibi, gerçek sahibi o şehre aynı zamanda saygı duyar. Bu olmadığını, burada sadece bir işgalci olarak bulunduklarının en önemli göstergesi bu tahribatın bizzat kendisi. Şuşa'da da var. Fakat yol boyunca gelirken de buraya geldiğimizde de tekrar gördük. Cumhurbaşkanı Sayın İlham Aliyev'in önderliğinde çok ciddi, çok yoğun bir inşa faaliyeti var. Gerek yollardan, ulaşım hatlarından, havaalanından, gerek altyapı işlerine, hizmetlerine kadar herhalde inşallah birkaç ay içerisinde kışa girmeden buranın çehresi bütünüyle değişip eski o kadim çehresine kavuşacak. Sonuncu sualım səfərinizlə bağlı. Səfərin məqsədi nədir və Bakıda imzalanan Bakı bəyannaməsinin detalları barədə zəhmət olmasa məlumat verin. Biz burada əsasən Azərbaycan, Pakistan və Türkiyə məclis başkanları arasında oluşturulacak bir üçlü mekanizma için gelmiştik. Toplantılarımızı evvelki gün yaptık ve toplantı sonunda da bir Bakü bildirisi deklarasyonu yayınladık. Böylece Azerbaycan, Pakistan ve Türkiye parlamento başkanları düzeyinde bir üçlü mekanizma oluşturduk. Bunun ikinci toplantısında inşallah Mart ayında, 2022 Mart'ında İslamabad'da yapmayı planlıyoruz. Bunu da ifade ettik. Şimdi Azerbaycan'la Türkiye arasındaki ilişkiler çok iyi bir düzeyde. Türkiye-Pakistan ilişkileri çok iyi bir düzeyde. Aynı şekilde Azerbaycan-Pakistan ilişkileri de çok iyi bir düzeyde. Ama bu ikili ilişkileri biz üçlü ilişki konseptine taşıyarak bir bölgesel birliktelik oluşturmak ve uluslararası parlamenter platformlarda sesimizi ve bu ülkelerin üç ülke olarak tezlerimizi birbirimizi destekleyerek daha güçlü bir şekilde ortaya koymak için çalıştık. O niyetle hareket ettik. İşte onun somut meyvesi de Bakü deklarasyonu oldu. Hayırlı olsun. Azerbaycan'a ve Azerbaycan'ın medeniyet payitahtına hoş gelmişsiniz. Şuşa'yla bağlı teessüratlarınızı zahmet olmasa bölüşün ve ülkemize seferinizin məqsədi nedir? Azerbaycan ATV çünkü beni Azərbaycan hökuməti və xalqı tərəfindən göstərilən qonaqpərvərliyə və səmimi qəbula görə çox minnətdaram. Nümayəndə heyəti üçün edilən tədbirlər də təqdirə layiqdir. Bu inanılmaz ölkəyə ilk səfərimdir və mən inanıram ki, bu tarixi bir səfərdir. Çünki bugün biz Azərbaycan xalqı üçün böyük tarixi əhəmiyyətə malik olan Şuşadayıq. Burada olmaqdan çox xoşbəxtəm. Bəyannamə ilə əlaqədar olaraq Pakistan da keçmişdə belə bir konfransa ev sahibliyi edib və bu xüsusi bəyannamədə biz Azərbaycanla ticaret əlaqələrimizi gücləndirməklə yanaşı, hər iki ölkənin parlament üzvləri arasındakı əlaqələri yaxşılaşdırmağı hədəfləyirik. Bundan əlavə, bu bölgə insanlar arasında əlaqələrin yaradılması və turizmin təşviqi baxımından böyük potensiala malikdir. Bu əməkdaşlıq sahələrini də araşdırmaq istəyirik. İkinci sualım, arxamızda gördüyünüz bu mənzərə Cıdır düzüdür, Şuşadır və bu qayaları, bu sıldırımları Azərbaycan əskəri əli yalın qalxıb, belində silahlı. Bununla bağlı fikirlərinizi necə bölüşə bilərsiniz bizlə? Mən səbəkdə o ki,
Şuşanın tarixi əhəmiyyətinə gəldikdə isə Azərbaycan ordusunu yeni bir tarix yaratdıqları üçün qiymətləndirmək istərdim. Azərbaycan silahlı qüvvələrinin keçirdiyi hərbi əməliyyat qeyri-mümkün görünsə də, Azərbaycan silahlı qüvvələrinin şücayəti və peşəkarlığı təqdirə layiqdir. Ümid edirəm ki, Şuşanın tarixi əhəmiyyəti nəzərə alınaraq bu şəhər yenidən qurulacaq və bərpa olunacaq. Historical position inşallah taala abi is İnanıram ki bu sahə turizm üçün böyük potensiala malikdir. Azərbaycan xalqının və silahlı qüvvələrinin işğaldan azad edilmiş ərazilərin müstəqilliyi uğrunda canını qurban verən şəhidləri unutmaq olmaz və inanıram ki bu sahə bütün dünyada tanınacaq. Və sonda Bakı bəyannaməsinin əhəmiyyəti barədə istəyirəm danışaq. Ki ham basically jis bekam kar rahe ki Türkiyə, Azərbaycan və Pakistan qardaş ölkələrdir və Bakı bəyannaməsi bu ölkələrin iki tərəfli əlaqələrini yaxşılaşdırmaq üçün imzalanıb. Burada həmçinin diplomatik əlaqələr, müdafiə tərəfdaşlığı, ticarət və s. daxil olmaqla insanlar arasındakı ünsiyyətin yaxşılaşdırılması nəzərdə tutulub. Bu bəyannamə ölkələrimiz arasında qardaşlıq və birliyin simvolu olacaq. Bu da bir-birimizin təcrübələrini öyrənməyimizə kömək edəcək. Əlbəttə, tarixi hadisələr əslində hər biri milli dövləti bəxtəvərlik nümunəsi sayıla biləcək olaylar o qədər tez-tez baş verir ki, proseslər bizdən ötürü adiləşir. Amma bizim də borcumuz budur ki, qara güruhun bəsit təbliğatı, tək hüceyrəli maraq səviyyəsinin fundamental tarixi hadisələri ört basdır etməsinə imkan verməyək. Sosial şəbəkələrin və ya sosial şəbədələrin, xüsusilə Facebookun və ya Fakebookun yaratdığı primitiv zirzibildən informasiya mühitimizi arıtlayaq, təmizləyək. İndi deyəcəyim sözləri aram-aram söyləyəcəm. Yavaş-yavaş söhbət Şuşadan gedir. Şuşaya Türkiyə Böyük Millət Məclisinin rəhbəri gəlib. Ola bilsin ki, biz artıq Türkiyə qardaşımızın səfərlərinə öyrəşmişik. Xoşbəxt öyrəşmədi. Amma Şuşaya həm də Pakistan gəlib. Nüvə dövlətlərindən birinin rəhbərlərindən biri. Bakı bəyannaməsinin yaratdığı yeni geosiyasi arxitekturanın tərkib hissəsi tək gəlib. İndi isə gəlin sizinlə keçilənləri qısaca təkrar etməyə çalışaq. Azərbaycanın 44 günlük müharibəsi ərəfəsində bu davanın gedişində və sonunda İlham Əliyevin apardığı informasiya müharibəsi. Niyə bu mövzuya toxunduğumu deyəcəm az sonra. Mahir Məmmədlinin hazırladığı məşhur reportaja bir də baxaq. Azərbaycan Prezidenti Ali Başkomandan İlham Əliyev təksə ordumuzun uğurlu əks həmlə əməliyyatına rəhbərlik etmir, həm də diplomatiya, informasiya cəhbəsində döyüşür. Dövlət başçısı sentyabrın 29-dan başlayaraq xarici media orqanlarına 23 müsahibə verib. Bu müsahibələrin coğrafiyası da kifayət qədər genişdir. Amerika Birləşmiş Ştatları, Rusiya, Yaponiya, Avropa ölkələri, Ərəb ölkələri, Türkiyə və s. Prezidentin hər müsahibəsi təkcə sual-cavab deyil. İlham Əliyev əksər hallarda qərəzli jurnalistləri susturmalı olur. Çünki İlham Əliyev həm haqlı, həm də güclü tərəfdir. İstənilən halda hər müsahibəyə 1-0 hesabı ilə öndə başlayır. Müsahibələrdən parçalara diqqət edək. Əks həmlə əməliyyatının ikinci günü. Prezident Rusiya bir telekanalının 60 dəqiqə proqramında suallara cavablandırır. Azərbaycan ordusunun elə ilk gündən qazandığı uğurlara kölgə salmaq, onları haralarasa, kimlərəsə bağlamaq cəhdləri ilə bağlı ilk sual prezidentə məhz bu müsahibədə verilmişdi. Cavab isə kifayət qədər açıq və məntiqli idi. Sizin mövqeyiniz aydındır, çox sağ olun. Mümkündürsə lap qısa cavab verin, hə ya yox. İndi cəbhədə Suriyadan olan muzlular varmı? Yoxdur, bu növbəti fake newsdur. Suriyadan heç bir muzlu yoxdur. Bu barədə heç bir fakt, heç bir sübut yoxdur. Bunu erməni təbliğatı ortaya atıb və müxtəlif saytlarda, müxtəlif kütləvi informasiya vasitələrində dövr edir. Buna heç bir ehtiyac yoxdur. Azərbaycanın hazırlıqlı ordusu var. Çox böyük səfərbərliyə ehtiyatı var. Dünən mən qismən səfərbərliyə elan etmişəm. Biz 2 milyon əhalisi olan Ermənistana qarşı 10 milyon əhalidən 10 minlərlə ehtiyatlı olanları orduya çağırırıq. Bizim insan ehtiyatlarına ehtiyacımız yoxdur. Buna görə də bizim özümüzü müdafiə etməyə və təcavüzkarı elə cəzalandırmağa qabilik ki, o bir daha bizim tərəfə baxmağa cəsarət etməsin. Dost
9 oktyabr, CNN International televiziya kanalına müsahibə. Dövlət başçısı işğaldan azad edildikdən sonra Dağlıq Qarabağın gələcəyinə aydınlıq gətirir, jurnalistin güyə erməniləri gözləyən təhlükə ilə bağlı sualını cavablandırır. Ermənistan prezidenti sizin qoşunların Dağlıq Qarabağdan çıxarılması ilə bağlı vaxt cədvəlinin müəyyən olunmasına dair tələbinizin, münaqişənizin Dağlıq Qarabağ Respublikası ilə olduğu üçün onlara təqdim edilməli olduğunu mənə deyib. O təkid edir ki, Dağlıq Qarabağda ermənilərin min illər boyu yaşadığına görə əhalinin 95% ermənilər olub. Siz deyirsiniz ki, Qarabağ Azərbaycandır, lakin etnik ermənilərin qorxularına dair nə deyə bilərsiniz? Əvvəla, bir dəqiqə canım. Azərbaycan hökuməti torpaqları geri götürsə, onlar etnik təmizləməyə məruz qala bilərlər. Mən başa düşürəm, bugün Azərbaycanda minlərlə erməni ölkəmizin müxtəlif şəhərlərində, əsasən paytaxt Bakıda yaşayır. Bizim ikinci ən böyük şəhərimiz olan Gəncəyə hücum üçün ermənilərin istifadə etdiyi uzun məsafəli dağıdıcı mərmilərdən biri olan Smerç erməni qadının evinə düşüb. Beləliklə, bugün Azərbaycanda sülh və ləyaqət içində yaşayan minlərlə erməni var. Lakin bütün azərbaycanlılar Ermənistandan qovulub. Ermənistan əhalisi 99% ermənilərdən ibarətdir. Onlar bizə qarşı etnik təmizləmə törədiblər. Erməni prezidenti yenə də yalan deyir. Bugün Dağlıq Qarabağda əhalinin 95% ermənilər deyil, əhalinin 100% ermənilərdir. Çünki orada yaşayan 25% azərbaycanlı əhali Ermənistan rejimi tərəfindən etnik təmizləməyə məruz qalıb. Rejim. 15 oktyabr, Frans 24 televiziya kanalına müsahibə. Jurnalist az qala ittiham edir, prezident isə təmkinini pozmur, Ermənistanın əslində erməniləri təhlükəyə atan oyununu ifşə edir. Lakin Azərbaycan da atəşi davam etdirib, elə deyilmi? Dünya Dağlıq Qarabağdakı Xankəndidə mülki şəxslərin artilleriya atəşinə tutulması görüntülərini görüb. Atəşkəs elan olunandan bəri Azərbaycan tərəfindən bütün artilleriya atəşi dayandırılmışdır. Bu birincisi. İkincisi, biz işğal olunmuş ərazilərdə, istənilən şəhərdə və ya kənddə qəsdən mülki şəxsləri heç vaxt atəşə tutmuruq. Bizim hədəflərimiz yalnız hərbi qurğular idi. Bizim hərbi hədəflərimiz çox diqqətlə müəyyən olunmuşdu. Odur ki, biz yalnız insanlarımızın və əsgərlərimizin həyatına təhlükə olan hədəfləri vururuq. Lakin əfsuslar olsun ki, ermənilər insanların yaşadığı şəhər yerlərində hərbi qurğuları yerləşdirmək taktikasından istifadə edirlər. Biz də özümüzü müdafiə etməliydik. Lakin atəşkəs müəyyən olunandan bəri biz ona sadiq idik. Ancaq Ermənistan atəşkəsi pozdu. Odur ki, biz cavab verməliydik. But since the ceasefire was established. 25 oktyabr, Fox News televiziya kanalına müsahibə. Bu müsahibənin üzərində xeyli dayanmaq olardı. Amma prezidentin cavabları o qədər səlis və tutarlıdır ki, əlavə şərhə ehtiyac qalmır. Təhsil onu demək olar ki, heç bir jurnalist Fox News-un əməkdaşının yerində olmaq istəməzdi. Cənab Prezident, 1994-cü ildə siz müharibədə məğlub oldunuz. İndi 2020-ci ildə siz müharibədə qalib gəlmək üçün müharibəyə yenidən başlamaq istəyirsiniz. Biz müharibədə məğlub olmamışıq. Biz döyüşü uduzmuşuq. Bu da obyektiv səbəblər üzündən olub. Birincisi, Azərbaycanda daxili qeyri-sabitlik var idi. Ermənistan da bundan sui-istifadə etdi. Lakin, cənab prezident, biz bilirik ki, sizin hökumətiniz daxilində insan haqlarının pozulması, söz azadlığının sıxışdırılması ilə bağlı bəzi ittihamlar var. Xüsusilə korrupsiya və həm hökumətdə, həm də bir çox korporativ strukturlarda ailə idarəçiliyi ilə bağlı. Bu ictimaiyyətinizin ya da ictimaiyyətinizin bəzi üzvlərinin, bəzi insanların yol verdiyi qanun pozuntuları hesab olunan hallardan diqqətini yayındırmaq üçün deyil. Xeyr, korrupsiya var və biz buna qarşı mübarizə aparırıq. Biz geniş iqtisadi islahatlar proqramı təqdim etmişik. Son vaxtlarda bir çox insanlar, bir çox hökumət rəsmiləri və yüksək rütbəli rəsmilər korrupsiya ittihamı ilə həbs olunublar. Korrupsiya hər yerdə var və biz bununla mübarizə aparırıq. Ailə idarəçiliyinə gəlincə, mən bir daha sizin öz ölkənizə diqqət çəkmək istəyirəm. Orada mühüm vəzifələri ata və oğul tutmuşdu. Bush ailəsi, Clinton ailəsi, ər və arvad, Kennedy ailəsi və bir çox başqa ölkələrdə.
Beləliklə bu, Amerika Birləşmiş Ştatlarında baş verənlərdən fərqlənmir. Lakin onların hamısı demokratik və şəffaf şəkildə seçilmişdilər. Bəli, xüsusilə Amerika Birləşmiş Ştatlarının Ali Məhkəməsinin qərarı ilə seçilmiş Bush. Siz Amerika siyasətini bilirsiniz, cənab prezident. Bilirəm, mən hazırlıqlı adamam. Nəhayət 28 oktyabr. Almaniyanın ARD televiziya kanalına müsahibə. Bu müsahibə ilə bağlı sosial şəbəkələrdə də xeyli müzakirələr aparıldı və hələ davam edir. Telejurnalist əslində heç bir əsas olmadan ittihamçı mövqeyində çıxış edir, prezidentin əks sualları qarşısında isə aciz qalır. Bu müsahibədən daha çox bir master class kimi də qiymətləndirilə bilər. Yəqin ki, almaniyalı jurnalist bu dərsi uzun müddət unuda bilməyəcək. Biz orada, bu ərazidə olduqda bir sual ortaya çıxdı. Nəyə görə Qarabağ Azərbaycan üçün belə önəmlidir? Orada resurslar var, yoxsa bu rəmzi bir məna daşıyır? Elzas və Lotaringiya sizin üçün önəmlidir? Bavariya sizin üçün önəmlidir? Yaxud Reynfestfaliya? Bu bizim torpaqdır. Beynəlxalq səviyyədə tanınan bizim ərazimizdir. Bu resurslar məsələsi deyil. Əsas resurslar da burada Bakıdadır. Bu, ədalət məsələsidir. Bu, milli qürur məsələsidir və bu, beynəlxalq hüquq məsələsidir. Beynəlxalq hüquq və bütün beynəlxalq ictimaiyyət Dağlıq Qarabağı Azərbaycanın ayrılmaz hissəsi kimi tanıyır. Biz ədaləti bərpa edirik və biz BMT Təhlükəsizlik Şurasının 27 il ərzində kağız üzərində qalan qətnamələrini icra edirik. Mən bildiyimə görə, oktyabrın 1-də Azərbaycanda bir nəfər sülh tələb etdiyinə görə həbs olunub. Bəzi insan haqları ekspertləri, müdafiəçiləri deyirlər ki, siz bu müharibəyə həm də xalqı ətrafınızda birləşdirmək, demokratiya və insan haqları ilə bağlı ölkədəki problemlərdən diqqəti yayındırmaq üçün başlamışsınız. Bu, tamamilə yanlış qiymətləndirmədir. Birincisi, mənim həbs olunan hər hansı şəxs barəsində məlumatım yoxdur. Əgər sizdə adı varsa mənə deyin. Sizdə adı var? Hazırda məndə adı yoxdur. Öyrənərəm. Öyrənəndə mənə deyərsiniz. Beləliklə, biz bu sualı etibarsız hesab edə bilərik. Çünki sizdə ad yoxdur və məndə də bu məlumat yoxdur. Diqqətin yayındırılmasına gəlincə, diqqəti yayındırmağa ehtiyac yoxdur. Siz Azərbaycanı demokratiya nümunəsi adlandırardınız? Xeyr, heç vaxt. Siz öz ölkənizi demokratiya nümunəsi adlandırarsınız? Müəyyən mənada bəli. Lakin siz müxalifətin nümayişlərinə qadağa qoyursunuz. Xeyr, belə deyil. Bəli, bəli. Nümayiş keçirmək istəyən ekstremist. Adını unutmuşam. Siz onlara qadağa qoydunuz. Mən bu barədə bilmirəm. Demək istəyirəm ki, hətta koronavirus dövründə də etirazlar keçirirdilər. Xeyr, koronavirus dövründən əvvəl idi. Biz nümunə deyilik və özümüzü bu cür göstərmirik. Lakin özlərini sanki belə göstərən ölkələr var. Amma onlar etirazçıları qətlə yetirirlər. Siz sarı jiletlilərin etirazlarında neçə nəfərin qətlə yetirildiyini bilirsinizmi? Bilirsiniz, ondan çox adam qətlə yetirilib. Amma biz Fransa barədə danışmırıq. Xeyr, gəlin Avropa barədə danışaq. Azərbaycan barədə. Xeyr, gəlin özlərini güya demokratmış kimi aparanlardan danışaq. Biz özümüzü elə aparmırıq. Bəli, bizim çatışmazlıqlarımız var. Mən cənab Makrondan bu barədə soruşaram. Lakin etirazçılar qətlə yetirilirlər. Küçədə etirazçıları qətlə yetirirlər. 10 nəfər qətlə yetirilmişdi. Biz sizin Avropada etirazçılara necə döydüyünüzə baxırıq. Siz onları atlarla döyürsünüz. İtləri gətirirsiniz və bu demokratiya hesab olunur. Hazırda gəldiyim ölkə, Türkiyə bu hərbi əməliyyatlarda, bu müharibədə sizin üçün nə dərəcədə əhəmiyyət kəsb edir? Burada Türk əsgərləri var idi. Dünən biz onlardan bəziləri ilə söhbət etdik. Onlar Türkiyədən olduqlarını dedilər. Siz əsgərlərlə danışmısınız? Bəli. Döyüş meydanında? Xeyr, döyüş meydanında yox. Bəs harda? Bakı şəhərində. Onlar burada, Bakıda döyüşürlər? Xeyr, xeyr, bununla belə onlar buradadırlar. İndi burada Alman əsgərləri də ola bilər. Beləliklə, əvvəldə qeyd etdiyimiz kimi, Prezident İlham Əliyev həm haqlı, həm də güclü ölkənin rəhbəri kimi çıxış edir. Bu bir üstünlükdürsə, digər üstünlük dövlət başçısının əsl peşəkar siyasətçi nümunəsini ortaya qoymasıdır. İnformasiya müharibəsi yalnız bu idi mi? Əlbəttə yox. Dinc insanları hədəfə alan,
terror həmlələriyle Gəncədə, Tərtərdə, Bərdədə, Naftalanda törədilən faciə məkanlarına yola düşən xarici media nümayəndələrinin, diplomatların müntəzəm səfərləri də bu mübarizənin tərkib hissəsiydi. İşğaldan azad edilmiş ərazilərə təşkil edilmiş ezamiyyətlərin də fəlsəfəsi hadisə rayonunda olmaqla ermənilərin vəhşi təbiəti, dağıdıcı, tarmarçı, maniakal psixologiyası barədə tam təsəvvür formalaşdırmaq idi. Bu sırada kimlər yox idi? Doğma Türkiyə, Ərəb mediası, Avropa mediası, Latin Amerikasının media təmsilçiləri, Rusiyanın, Fransanın ədalət hissini itirməyən kütləvi informasiya vasitələri. Bu media siyasəti üzü biləcəriyə, arxası xırdalına deyildi bir zamanlar olduğu kimi. Azərbaycanın lideri dünyanın onlarla televiziyasının 50-dən artıq sualına cavab verdiyi mətbuat konfransının vaxtının Xocalı soyqırımı gününə salması belə xüsusi gediş idi. Prezident 21-ci əsri müharibəsini belə apardı. Sözün həm məcazi, həm də həqiqi mənasında. Və bugün Laçın dağlarında bal pətəkləri sərgiləyən Azərbaycan kəndisinin yaradıcılığı əfsanəvi fotoqrafımız Rıza diqqətini nümayiş etdirdiyi fotosərginin bəlkə də davamıdır. Və məncə, qalib kənd zərfatının o cümlədən öz məskəninə qayıtmış arıçılarımız bu pətəklərlə həm də Azərbaycanın Ali Başkomandanı başda olmaqla xalqımızın, silahlı qüvvələrimizin fədakarlıq vəhdətinə ən yüksək balla qiymət verirlər. Və necə şirinsən qələbə demək olar. Şuşa bəyannaməsi, Bakı bəyannaməsi tək birlik, birgəlik sənədləri məhz arı müttəfiqliyinə görə qısqanclıq yaradır. Məşhur avanturist Vladimir Jirinovskinin dövlət müstəqilliyimizi hədəfə, hədiyana alan çıxışını şəxsən mən Türkiyə, Pakistan, Azərbaycan birgəliyinin rəmzi olan Bakı bəyannaməsinə reaksiya tək qiymətləndirirəm. Vladimir Jirinovski, onun haqqında danışacağım. Amma biraz sonra, əvvəl qoy o özü haqqında danışsın, özünü təqdim eləsin. Məsələn, burada Vladimir Volfoviç, əfsanə vidmançı, olimpiya çempionu İrina Rodinaya çirka büfürmə ilə özünü tanıdır. Помолчат! Вы видели что-то там? Бессовестная сидишь здесь, фигуристка. Провал идет, вы Майдан готовите. Мы выйдем только, чтобы вас не было здесь в Думе. Тогда молчать нужно сидеть. Лидер партии выступает. Сидит и все время мне мозги компасирует. Bu parçada isə Vladimir Jirinovskinin hədəfi məşhur teleaparıcı Sapçaqdır. Aldığı və ya almadığı tərbiyəyə layiq şəkildə bir xanımı təhqir etməklə öz mahiyyətini açıb göstərir. Jirinovskinin qadınlara psixi yobuşmazlığı təkcə yaşla yox, yəqin ki, daha çox başla bağlıdır. Məsələn, bu epizodda o, ətrafındakı cavan oğlana iğrənc bir tapşırıq verməklə hamilə jurnalistə təcavüzə təhrik edilir. Где это твои придурки? Сюда дави, сюда. Сюда иди тоже, журналист. Иди сюда. Иди сюда. Давай. Давай сейчас. Я произнесу, а ты подбегаешь и начинаешь жестко насиловать. Христос воскресе! Воистину воскрес! Христос воскресе! Воистину! Иди целуй ее, целуй, обними, целуй, хватай. И вторую бери. Целуй ее сильнее, и ты вторую бери, целуй. Ve bu adam siyasetçidir. Hətta müxtəlif ölkələrə, dövlətlərə, dövlət başçılarına siyasi notasiya oxumağa özündə cəsarət tapan birisi, yaşı başına mane olan, müdrikləşmək əvəzinə xərifləmiş qoca, öz mövcudluğu ilə Tolstoyun dilini bulayan, Lomonosovun dünya görüşünü zibilləyən, Gagarini göydən yerə vuran birisi. Məncə Alla Pugaçovanın bu sualları Jirinovski mövcud olduqca qüvvədə olacaq. Vladimir Volfoviç, vy kogda xamite, nu ladno mne, Бог с вами, я к этому уже привыкла от вас. Вы чего хотите доказать? Когда вы врете нагло в эфире этой программы, зачем? Когда вы просто ведете себя настолько неприлично, даже для кандидатов в президенты. Но пока что это позор только ваш. Не дай Бог, если это будет позор нашей страны. Вы распускаете язык, распускаете руки. Ведете себя разнузданно. Мой вопрос. Это что, часть имиджа, разрешенного вам сверху? Və belə sualları uzatdıqca uzatmaq da olar. Daha çox həkimin pasiyentə verməli olduğu suallara
Jirinovskinin cevapları ya olmur ya da bel olur. Vladimir Jirinovskinin ilk çıxışları yadımdadır. 30 il əvvəli xatırlayıram. Cavan idi. 40-45 yaşı olardı. İndi başqa ölkələri, məsələn elə Azərbaycanı demokratiya ilə təhdid edən, bəli, məhz demokratiya ilə, məhz təhdid edən, dövlət müstəqilliyini Rusiyaya bağışla deyən bu adam 30 ildir ki LDP-r adlı şizopolitik qrupun dəyişməz rəhbəridir. 30 ildir. Diktatorun yekəsidir. Dəyişməyə nifrət edən bu adam o zamandan bəri bir qırış qədər də dəyişməyib. Xizək yarışlarına layiq beynə malikdir. Bu adam özünün xəstəhal davranışı, psixi pozğunluğunun nəticəsi olaraq mövcuddur. Ritorikası, söz ehtiyatı isə budur. Padlıcı, merzavets, negodiyay. Жесть, подлец! Молчите, это молчите! Это дело пропаганды! Молчите, никогда! Молчите, покажите молчите, это все! Молчите, покажите молчите. Это! Ну что, я сейчас никогда буду никогда не говорил! Спокойно, вот покажите! Спокойно, а то спокойно. По морде дам, подойду перед всей страной! Да подлец! Да ну. Подлец, да скотина! Владимир Вольфович! Да ну. Грязная свинья! Владимир Вольфович! Azərbaycanın müstəqil dövlət kimi attığı addımlara dəlicəsinə kükrəyən bu adamın demokratiyaya münasibəti belədir. Divara söykəmək, gülləmək, dar ağacını asmaq. И вас под суд отдадим. В марте следующего года въеду в Кремль. Я вас буду расстреливать и вешать. Негодяи и подлецы. Əlbəttə, Jirinovski və tutma arasında bir neçə əlaqə tapmaq olar. Məsələn, tutma, həbs etmə və divara söykəyib gülləmə barədə danışdıq. Başqa tutma ruhi xəstəliyi olanlardan danışanda istifadə edilir. Məsələn, Vladimir Volfoviçin tutması tutdu ağzına gələni danışdı. Amma bəzən eyni adlı qütblər bir-birini itəliyir. Məsələn, bu brifinqdə olduğu kimi Jirinovskiyə kələm tutması atmağa cəhd göstərirlər. Где охрана? Где охрана, придурки? Где моя охрана? Быстро возьмите эту дуру и выкиньте из зала. Выкинь её из зала, Дима. Возьми её тут, эту тварь. Necə deyirlər? Tutma, tutmanın qənimidir. Və bütün bunları mən həm də ona görə göstərirəm ki, demokratiya əllaməsi olmaq iddiasına düşən Azərbaycan kimi öz müstəqillik konsepsiyasını müəyyən etmiş, məhz bu bağımsızlıq fəlsəfəsinin məntiqi nəticəsi olaraq qələbə qazanmış, ərazi bütövlüyünü bərpa etmiş dövlətə, onun qalib ali başkomandanına, xalqın istiqlalına kəc baxan birisinin əslində kim, nə olduğu anlaşılsın. Bu adamın demokratiyaya münasibəti əslində belədir. Baxın, Moskva, Jirinovski narazı izdihamın qarşısına çıxır. Kütləyə doğru bir təpik atır. Sonra müvazinətini itirir. Kütlənin ayaqları altına yıxılır və padlisi deyə-deyə qalxır ta yenidən yıxılanadək. Rusiya siyasətinin rəngarəng qiyafəsi müxtəlif situasiyalar üçün müxtəlif təbii müdafiə üsullarını əl ata bilir. Bəzən insana xas, hətta qanuna bənzər formatda. Bəzən isə sadəcə canlı kimi, sadəcə fınxırmaqla. Zatkniz! A что ты меня здесь раздражаешь? Подойду и по морде как хряпну, что ты скотина заткнулся на всю жизнь. Алексей! Да! Ola bilər ki, mənim Jirinovski mövzusuna qəflətən müraciət etməyim sizdə sual doğursun. Görəsən, niyə? Nədən bu xəstəhal siyasətçini ya polis tutması, ya kələm tutması, ya da ümumiyyətlə Jirinovski tutması ilə xatırlatdıq? Əlbəttə, səbəb var. Adam yenə danışıb. Dövlətimizin regionda oynadığı rolu miqyası ilə barışa, Azərbaycanı müstəqil dövlət kimi həzm edə bilməyib və qaytarıb. Biz isə gərək gigiyenamızı qoruyaq. Kimsə nəsə yiyə bilər. Öz iştahı öz zövqüdür. Amma gərək ağzının ziblini bayrağımızın ucu ilə təmizləməyə cəhd etməsin. Mir Şahin, Real TV. Bax, elə belə pristuplara görədir ki, Ermənistanın nümayiş etdirdiyi davakar inad, imkanlarından boyundan yuxarı hoppanmaq çabaları mənə ən az anlaşılmaz görünür. Suallar yaranır. Axı, ordusunun onurğası sındırılmış Ermənistan Azərbaycanla dövlət sərhədində niyə gərginlik yaratmaq istəsin? Ermənistan rəhbərliyində olan bəzi şəxslər məğlubiyyət sindromundan çıxmaq üçün beynəlxalq dərəcəli avantyuraları əl atırlar. Nəticədə Amerika Birləşmiş Ştatlarının Ermənistandakı səfirini Zəngəzura aparıb çıxarırlar. Fransanın Ermənistandakı səfiri ağla sığmaz bəyanat verir. Sərsəm sözünü qəsdən işlətmədim ki, birdən təhqir sayarlar. Bu həftə ATƏT-in Minsk qrupu bir bəyanat verdi. Bəyanat ziddiyyətlidir. Həm Ovqatdan elə çıxır ki, Ağdam sanki işğal altındadır. Amma o da görünür ki, həm sədrlər, həm də reallığı qəbul edirlər. Əlbəttə,
həmsədrlərə belki formata iddia etməklə Ermənistanın ərazi iddiasını gündəmdə saxlamaq istəyənlər kimi görünür. Çünki tonun o yerini başqa cür anlamaq olmur. Və Ermənistanı 10 noyabr kapitulyasiyasına məcbur etmiş Azərbaycan təbii ki, həmsədrlərə bu pozasına imkan verməyəcək. Əgər onlar doğrudan faydalı olmaq istəyirlərsə, sərhədlərin müəyyənləşdirilməsi tək aktual işlərlə məşğul olmalıdırlar. Yeni şərtləri qəbul etməlidirlər. Fürsətdən istifadə edərək, Konqresin Amerika Birləşmiş Ştatlarının Azərbaycana ayırdığı hərbi yardımı dayandırmaq qərarına da toxunub. Əlbəttə, burada erməni lobisinin təsiri 100% var. Amma söhbət indi həm də Amerikanın öz maraqlarına zərbə vurmasından gedir. Çünki Azərbaycana hərbi yardımın Qarabağda aparılan əməliyyatla hər hansı bağlılığı yox idi. Bu yardım dünyada sülh məramlı əməliyyatlar aparılması üçün Azərbaycana verilirdi. Belə çıxır ki, Amerika Birləşmiş Ştatları həm də öz oturduğu budaqdan kəsir. İndi isə mətləbimizi qayıdıram. Tez-tez ODKB-nin adını çəkən Ermənistan əslində bu cəhdlərlə sərhəd mövzusunu artıq başa çatmış Qarabağ münaqişəsində müncər etmək, mövzuya xarici dövlətləri cəlb etmək istəyir. Amma yəqin artıq İrəvan dəqiq qərar verməlidir. O, kim olacaq? Nə olacaq? Öz sərhədini, dövlət məsuliyyətini, müstəqil siyasətini müəyyən etmiş Respublika, yoxsa kiminsə forpostu, hansısa dövlətin gizli ərazisi və əhalisi, çirkli niyyət yumaq poligonu. O zaman Azərbaycan da öz mövqeyini dəqiq müəyyənləşdirəcək, yenidən baxmaqla. Baxacaq, görəcək ki, danışıqları kiminlə aparmalıdır, Ermənistanla, yoxsa onun sahibi ilə. Ermənistan ya Azərbaycanın ərazi bütövlüyünü tanımalı, sərhədlərin müəyyənləşdirilməsi prosesində ağılla, başla iştirak etməli, qurucu gələcəyin səmərəli halqasını çevirilməlidir, əks təqdirdə Azərbaycan da Ermənistanın ərazi bütövlüyünü tanımaya bilər. Heç dünəndən, sırağa gündən, ta sırağa gündən tanımaya bilər. O dünəndə, sırağa gündə, ta sırağa gündə Göycə var, Zəngəzur var, İrəvan var. Və bir də bilirsiniz nə var? Azərbaycanın da İsrail kimi öz doktrinası var artıq. Bir əskərimizin itkisinin qarşısı 5 düşmən itkisi ilə alınacaq ən azı. Necə ki, bu yaxınlarda Kəlbəcər istiqamətində kimsə baş qaldırmaq istəyirdi, bizim dəmir yumruğun bir şəhadət barmağı kifayət elədi. Azərbaycan artıq 90-cı illərin qara güruh idarəçiliyindən əziyyət çəkən invalid şikəst dövləti deyil, regionun ən güclü qalib ölkəsidir. Bu həftə biz Ağdamın işğalının növbəti ilini yad etdik. Doğrudur, Ağdam artıq azad edilib. Amma bu o demək deyil ki, sosial şəbəkələrdə sadəcə deyiliş cazibədarlığına görə belə təhlükəli ovqat paylaşsın. Ağdamın işğalından 28 il keçmədi. Xeyr, keçdi. Biz o tarixlərin heç birini unutmamalıyıq. Sosial şəbəkələrdə müəyyən təsirə malik qara güruhun da istədiyi ilə budur. Onlar unutqanlıq aşılayırlar. 30 il işğal altında qalmış ərazilərimizə, didərgin salınmış əhalimizə, uğursuz əməliyyatlar nəticəsində həlak olmuş minlərlə vətəndaşımıza, təhqir olunmuş milli qürurumuza görə məsuliyyət daşımasınlar deyə Ağdamın işğal tarixinin yanından oğru kimi sivişib keçmək istəyirlər. Azadlığın ad günü filmindən gəlin Ağdam bölməsinə birlikdə baxaq. Jurnalistikaya Dağlıq Qarabağ münaqişəsi ilə təxminən eyni vaxta gəlmişəm. Dağlıq Qarabağın Sovet Azərbaycanındakı dövrünü, separatçıların fəaliyyət dinamikasını, münaqişənin daş-sapan dövrünü, İlk odlu toqquşmaları, Alazan raketindən, dolu dağdan toplardan başlayaraq proseslərin qrad qurğusuna keçidini, tanklı, toplu, qırıcılı, əsl savaş mərhələsinə qədəm qoyduğunu, bu yerlərin gerçək sahibləri olan Azərbaycanlıların öz doğma yurd yuvalarından vəhşicəsinə qovulduğunu, bəzən təcrübəsiz, bəzən səriştəsiz, bəzən məsuliyyətsiz, bəzən təsadüfi rəhbərlərin idarəçilik dövrünü, Bugün Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında ordumuzun baş ucalığı və şərəflə qalibanə görkəmdə geri qaytardığı rayonlarımızı o zaman başı aşağı, məzlum və məğlub durumda necə tərk etdiyimizi yaxşı xatırlayıram. Son damla qanına qədər döyüşərək şəhid olan əfsanəvi qəhrəmanlarımız, qazilərimizlə yanaşı, düşmənin avtomat qundağı qarşısında qucağı qundaqlı anaları, papağı başından vurulub salınmış axsaqqallarımızı, yanaqları, sinələri yırtılmış nənələrimizi, əsir-yesir olmuş qız gəlinlərimizi, qanına qəltan edilən heysiyyatımızı, ruh yüksəkliyi qarışıq əldən verdiyimiz bütün ucalıqları, mələşə-mələşə dağlardan indirilən quzularımızı, quzu kimi balalarımızı, ismət və namus qurbanlarımızı xatırlayıram. Tərk etdiyimiz,
tərk etməyə məcbur edildiyimiz Şuşa, Laçın, Kəlbəcər, Ağdam, Füzuli, Cəbrayıl, Zəngilan, Qubatlı endiyimiz alçaldıldığımız hər metri ilə yadımdadır. Bugünün qələbəsinə sevinərkən o günlərin məğlubiyyətini də xatırlamalıyıq. Bura artıq Ağdam rayonudur. Azərbaycan Silahlı Qüvvələrinin Müzəffər Ali Başkomandan İlham Əliyevin başçılığı altında azad etdiyi növbəti və son dərəcə həlledici rayonlardan biri. Məhz bu rayonda, məhz Ağdamın işğaldan azad olunması ilə Azərbaycan diplomatik qələbələrinin də bu sahədə əsasını qoydu. Onun ardınca bir-bir digər yaşayış məntəqələrimiz döyüş əməliyyatları aparılmadan azad edilməyə başladı. Ağdam xarabalıqları Dağlıq Qarabağ münaqişəsinin ayaq izləridir, ləpirləridir. Sanki buradan vəhşilər keçib. Ağdam xarabalıqları insan mənzərələridir. O insanlar ki, onların taliləri məhv edilib. Və biz Ağdamın bərpası ilə Azərbaycan vətəndaşının ruhi rahatlığını da bərpa eləməliyik. Və təkcə bu mənzərələr kifayətdir ki, insanlar əldə olunmuş qələbənin çəkisini, qiymətini, sambalını tam təsəvvür edə bilsinlər. Əlimdəki bu kitab sözün bütün mənalarında böyükdür. Zəfər salnaməsi adlanır. Prezident administrasiyasının dəstəyi ilə hazırlanıb. 2016-cı ilin aprel döyüşlərindən 2020-ci il zəfər tarixinə dək həm ərəfə, həm də sonrakı dövrə hat eləyir. Kitaba Prezident İlham Əliyevin sözü yazıb. Ön sözün bu yerini oxuyuram. Bizim apardığımız müharibə ədalətli idi. Çünki həm tarixi, həm də beynəlxalq hüquq baxımından biz haqlıydıq. Xalqımızın gücü və iradəsi iqtidar xalq ordu birliyi sanki qələbəmizi təmin etdi. Erməni təcavüzkarlarının torpaqlarımızı nə hala saldıqlarını hamı görməlidir. Ermənistan rəhbərləri buna görə cavab verməlidirlər. Biz isə düşmən tərəfindən viran qoyulmuş torpaqlarımızı bərpa edəcəyik. Onu çiçəklənən diyara çevirəcəyik. Azad olunmuş torpaqlar bütöv və yeni Azərbaycanın rəmzinə çevriləcək. Qarabağ Azərbaycandır və biz həmişəlik qayıtmışıq. Yeni Azərbaycan dedikdə bu yalnız ifadənin adı deyil. Ortada tam yeni konsepsiya var. Bu yaxınlarda Prezident İlham Əliyev Azərbaycan diplomatlarının yeni vəzifələri barədə aydın tapşırıqlar verdi. Xarici ölkədəki səfirlərimiz, müxtəlif hökumətlərarası komissiyalarda işləyən təmsilçilərimizdən yeni daxili məzmun tələb olunur. Bir də yadımıza salaq. Bununla bərabər olaraq mən indi göstəriş verirəm bütün bizim xarici ölkələrdəki səfirliklərə ki, öz təmasları əsnasında bu zonanın yaradılması ilə bağlı potensial investorlara məlumat versinlər. Bizim bir çox ölkələrlə hökumətlər arası komissiyalarımız var. Bu komissiyaların rəhbərlərinə də tapşırıram ki, komissiyaların keçirilməsi zamanı azad iqtisadi zonanın nümayəndələri mütləq təmsil olunsunlar və bu mövzu mütləq gündəliyə salınsın. Çünki bizim bir də demək istəyirəm, bir çox ölkələrlə belə komissiyalarımız var. Amma bu komissiyaların işini təhlil edərkən nəyi görürəm? Daha çox xarici şirkətlər Azərbaycanda podratçı kimi fəaliyyət göstərməyə cəhd göstərirlər. Yəni, daha çox Azərbaycanda pul qazanmaq istəyirlər də, bunun mənası budur. Və biz etiraz eləmirik, çünki hətta indi azad edilmiş torpaqlarda biz xarici podratçıları, kontraktları cəlb edirik. Ancaq biz istəyirik ki, Azərbaycana xarici investorlar sərmayə qoysunlar. Çünki dövlət sərmayəsi artıq öz rolunu oynayıb. Biz bütün əsas infrastruktur layihələrini icra eləmişik. Təbii ki, indi azad edilmiş torpaqlarda böyük tikinti quruculuq işlərinə start verilir və bu da böyük iqtisadi canlanmaya gətirib çıxaracaq. Ancaq biz başa düşməliyik ki, birbaşa xarici investisiyalar olmadan ölkəmiz istədiyimiz qədər inkişaf edə bilməz. Ona görə başqa ölkələrlə hökumətlər arası komissiyaların işi də ilk növbədə xaricdən vəsaiti gətirmək Azərbaycana və məhz
bu zona hesab edirəm ki, potensial investorlar üçün cəlb edici ola bilər. Və mən bu statı həm də ona görə müraciət edirəm ki, son zamanlar tez-tez tələffüz olunan iqtisadi diplomatiya ifadəsinin sadəcə bir söz birləşməsi olduğunu düşünməyək. Son günlər bir çox ölkələrdəki səfirlərimiz geri çağırıldı, dəyişdirildi. Məncə səbəblərdən biri də dövlətin yeni diplomatik təqvim tərtib etməsi ilə bağlıdır. Hər bir səfir bundan sonra yəqin ki, fövqəladə və səlahiyyətli səfir adlanmaqla yanaşı, fövqəladə və iqtisadi səlahiyyətli səfir də olacaq. Bu, yeni dövrün əsas tələblərindən biridir. Səfirlərin dəyişməsi yeni iqtisadi diplomatiyanın tələbi kimi. Artıq gedib formal iclaslar çağırmaqla, formal protokollar imzalamaqla məsələ bitməyəcək. Real nəticələr cəlb ediləcək, investisiyalar qiymətləndiriləcək. Səfirlərimizin fəaliyyəti ədəbi publisistikdən riyazi iqtisadiyə keçməli olacaq. Dövlətin yenilənmə miqyası olduqca genişdir. Pandemiya şəraitinin gətirdiyi yeni qaydalar, vətəndaş intizamının yeni keyfiyyət mərhələsinə keçməsinin doğurduğu çətinliklərlə yanaşı, məsələn, son zamanlar narkomaniya və narkotik vasitələrin ticarəti ilə mübarizə, hüquq mühafizə orqanlarının cəmiyyətin müxtəlif sfera və laylarını əhatə edən mübarizəsi səmərə verməkdədir. Ən maraqlısı da elə bu zəmində baş verir. Bugün polis şadlıq saraylarının qarşısında maskaya və sosial məsafəyə nəzarət edir. Yaxud son günlər alasızcasına vüsət alan narkomaniyanın qarşısına çıxır və elə bu arada da polis əməkdaşı hansısa millət vəkili tərəfindən döyülür. Əlbəttə, hadisənin üstündən keçmək də olardı. Ona görə ki, Daxili İşlər Naziri hadisəni dərhal nəzarətə götürüb, baş prokuror olduğu müraciətə əsasında parlament deputatın toxunulmazlığının aradan qaldırılması məsələsinə baxacaq. Yəqin ki, məsələ məntiqi uyğun da həll ediləcək və mövzunu qapatmaq olardı. Amma mən məsələyə başqa tərəfdən yanaşmaq istəyirəm. Əvvəla gəlin polis əməkdaşının müxtəlif vaxtlarda məruz qaldığı hadisələrin kiçik bir xülasəsi ilə tanış olaq. Baxın, bu kadrda Leyla Yunus polis əməkdaşının papağını alıb yerə atır. Смотрите на него! Снимайте его! Снимайте его! Снимайте его! Bu kadrlarda isə polisə qab-qaşıq atırdılar. Gəncədə öz vəzifə borcunu özü də silah işlətmədən yerinə yetirərkən terror hücum nəticəsində öldürülən polis zabitlərini də yadımıza salaq və sosial şəbəkələrdə polisin nazirdən tutmuş sıravi polis əməkdaşına dək polisin nüfuzdan salınmasına, təhqir edilməsinə, onların imicinin dayanmadan gözdən salınmasına cəhdlər edilməsi istiqamətində aparılan təbliğat. Və gəlin indi bu sadaladıqlarından sonra millət vəkili İldəniz Səlimovun polis əməkdaşına əl qaldırması faktına qayıdaq. İldəniz Səlimovun əli Leyla Yunusun da polis əməkdaşına damlan qab-qaşıq küt əşya atan vətəndaşın da hətta Gəncədə polisə bıçaq qılın çəkən qatilin əlinə bənzəyir. Unutmayaq ki, polisin üzərində qerbimiz və bayrağımız əks olunur. Eldəniz Səlimov da qerbə və bayrağa Leyla Yunus kimi əl qaldırıb. Özü də daha qaba və daha qəddar formada. Xüsusilə sosial şəbəkələrin artan avanturası və təhlükəli yayın başı pozuqluğu fonunda belə addımların ziyanı çoxalır. Yaxşı ki, Türk Şurasında Azərbaycanın təşəbbüsü ilə davamlı olaraq aparılan müzakirələrdə, sosial şəbəkələrdə, ümumiyyətlə beynəlxalq sosial platformalarda Türkiyə ilə birgə işləmək kimi mövzular ciddi təqib edilir. Facebook, Twitter, YouTube və s. kimi segmentlərdə birgə fəaliyyətin effektini tezliklə görəcəyik və bu bizə imkan verəcək ki, cahil zümrənin daha çox söz sahibi olduğu Facebook kimi platformalarda ən azı Türkiyədə olduğu kimi müəyyən qaydalar sistemi yaranacaq. Yoxsa əcaib tendensiyaların şahidi oluruq. Məsələn, tutaq ki, bir deputat qəbahətə, cinayətə yol verib. Bir deputat. O saat Facebook-un pop ulduzları Şiləyəgiri çalıyırlar. Məndə sığar iki cahan mən Qaragürü kampaniyasında son parlament seçkilərində deputat ola bilməyənlər daha fəaldır və onların bir çoxu Milli Məclisin nə az nə çox buraxılmasını tələb edir. Avala niyə? Axı söhbət bir deputatdan gedir. Bir deputat qəbahətindən gedir. Lap elə cinayətindən gedir. Sosial şəbəkələrin yönəldiciliyi ilə intensiv ekstensiv qaralama kampaniyasına start verilir. Və elə bu yerdə də media inkişafı üzrə Dövlət Agentliyinin üzərində işlədiyi media haqqında yeni qanunu yada salmaq istəyirəm. Bu qanun qəbul edilənədək bir sıra boşluqlardan yamya düşməyimiz təbiidir. Fəaliyyətimizin əsas qanunu üzərində iş ciddi şəkildə gedir. Əlbəttə, qanunun qəbul edilməsi ilə hər şeyin dərhal yoluna düşəcəyini zənn etmək sadəlövhlük olardı. Biraz bundan əvvəl qanunverici Eldəniz Səlimovun qanun qoruyucu Zaur Mirzəyevi döyməsindən danışırdıq.
deməli, vətəndaşın qanuna münasibətdə hələ də problemi var. Biz hələ başa düşməkdə çətinlik çəkirik ki, ölkənin yəsi olmaq lazımdır, yəni yox. Çox şeyi düzgün hesablaya bilmirik. Hesablama Palatasının sədri Vüqar Gülməmmədovla kiçik bir söhbətimiz var. Məncə, faydalı diyalog alındı. Suallar da çoxdur, cavablar da, amma hamısı bir yerdə 10 dəqiqədən çox eləmir. Məncə, bu sualların cavablarına diqqətlə qulaq asmalıyıq ki, sonradan müstəntiq suallarına cavab verməyə lüzum qalmasın. Söhbətimizə biz təbriklə başlamışıq. Baxın və salamat qalın. Vüqar müəllim, çox ciddi bir hadisə baş verib. Statistik ad belədir. Ali audit qurumlarının müstəqillik indeksi qlobal sintez hesabatı 2021-ci il ikinci yerdəyik biz. Bu münasibətlə sizi təbrik etmək istəyirəm və eyni zamanda istəyirəm ki, tamaşaçılarımıza bunu bir balaca izah eləyək ki, nə baş verib. Və 9 bal, əslində bu çox yüksək baldır və həm də bu 9 balın əhəmiyyəti barədə danışaq. Təşəkkür edirəm. Belə bir hesabatı Dünya Bankı ilk dəfədir hazırlayır. Və aparılan müzakirələrdən də belə müəyyən olundu ki, bu indeksin növbəti illərdə də təhlil olunması, dinamikasının izlənməsi nəzərdə tutulur. Müstəqillik özülün, inkişafın özülüdür. Bütün ölkələrdə ali audit qurumlarının dövlət idarəçiliyində müstəsna bir rolu vardır. Burada iqtisadi inkişafdan, siyasi iradədən, İqtisadi quruluşdan da asılı olmayaraq, ali audit qurumları dövlətin idarə edilməsində iştirak edir. Hətta bununla bağlı Birləşmiş Millətlər Təşkilatında Baş Assambleyası tərəfindən iki mühüm qətnamə qərar qəbul edilmişdir. Azərbaycan dövlətinin belə bir böyük hesabatda yüksək yerdə dayanması əlbəttə ki, dövlətin özünün ali audit qurumunun inkişafında, onun müstəqilliyində özəl bir, xüsusi bir marağının olmasıdır. Yəni, dövlətin inkişafı onun ali audit qurumunun müstəqilliyinə çox böyük önəm, əhəmiyyət kəsb edir və Azərbaycan Respublikasının Hesablama Palatası tərəfindən də Dünya Bankının apardığı sorğu nəticəsində bir neçə əsas göstəricilər də yüksək bal verməklə Hesablama Palatasına 9 bal qeyd edim ki, bu keçmiş MDB ölkələri içərisində Rusiya, Gürcüstan və qardaş Türkiyə ilə bərabər bala layiq görülmüşdür. Nə üstünlük verir bu bizə? Bu olmasaydı tutaq ki, biz ikinci yox, məsələn, 122-ci olsaydıq nə olacaqdı? İlk əvvəl bu dövlətin bir imicidir. Azərbaycan dövlətinin dövlət idarə etmə sistemi ilə bağlı atdığı məqsəd yönlü fəaliyyətin nəticəsidir. Bu ilk növbədə beynəlxalq təşkilatların Azərbaycan hökuməti, Azərbaycan dövləti ilə əməkdaşlığının bir təzahürüdür. Əməkdaşlığın növbəti illərdə davam etdirilməsi deməkdir. Müstəqil olmaq artıq sənin şəffaf hesabatlığının olması deməkdir. Müstəqil olmaq daha çox audit növlərindən istifadə etməklə dövlət vəsait üzərində səmərəli nəzarət etmək deməkdir. Və bu ali audit qurumunun müstəqilliyi eyni zamanda dayanıqlı inkişaf məqsədlərinə nail olmaq üçün mühüm bir vasitədir. Kimdən müstəqil olmaqdan gedir söhbət? Müstəqil olmaq, bu indeksin adı da belədir, müstəqillik indeksi. Müstəqil, ali audit qurumunun müstəqil olması vacib bir məsələdir. Onun hər hansı bir qurumdan asılılığı, hər hansı bir qurumla bağlılığı onun fəaliyyətini kölgə salacaq bir əlamətdir. Müstəqillik dedikdə söhbət onun müstəqil qərar qəbul etmək, müstəqil surətdə auditin əhatə dairəsini müəyyən etmək, hazırlanan hesabatların, beynəlxalq standartların tələbinə uyğun keyfiyyətlə qurulması və bunu həm parlament, həm ictimaiyyət üçün əlçatan olmasıdır. Bu müşavirədə siz çox maraqlı bir ifadə işlətdiniz. Yeni audit üsulları. Nədir bu yeni audit üsulları və mənim başa düşdüm ki, yeni audit üsullarının böyük rolu olub bu nəticəyə gəlib çatmağımızda. Müstəqillik indeksinin qiymətləndirilməsində, bəli, Müşah müəllim, 3 audit növündən də ali audit qurumunun istifadə edilməsi bir parametr kimi yüksək qiymətləndirilmişdir. Bilirsiniz ki, biz inkişafımıza yeni başlayan dövründə yalnız bir audit növündən istifadə edirdik, uyğunluq audit dövründən.
Dünya Bankının digər donor təşkilatlarla apardığımız birgə işlər nəticəsində və onun nəticəsi olaraq yeni qanunun qəbulu ilə biz artıq həm maliyyə audit və həm də səmərəli audit vadüt metodlarından istifadə edirik. Onu da qeyd edeyim ki, hal-hazırda Azərbaycan Respublikasının Hesablama Palatası beynəlxalq standartların tədbiqi ilə audit növlərinin üçünün də tədbiqini yekunlaşmaq ərəfəsindədir. Düzdür, nəticə kifayət qədər yüksəkdir. Amma üzərində işlənilə biləcək məqamlar var. Bu məqamlar barədə də danışaq. Üzərində işləyə biləcək məqamların ən vacib məsələlərindən biri bu kadr potensialının artırılması ilə bağlıdır. Onun keyfiyyətli təminatı ilə bağlıdır. Ən vacib məsələlərdən biri. İkinci ən vacib məsələlər AUT-un əhatə dairəsinin daha da genişlənməsi məsələsidir. Bu da çox önəmli bir məsələdir. Bu sahələr üzrə Hesablama Palatasının özünün də strateji inkişaf planı var, 21-24-cü illəri əhatə edən. Bunun əsasında da biz tədbirlər planı müəyyən etmişik. Çıxışında da qeyd etdiyim kimi, bu strateji inkişaf planı bizim tərəfindən, IDEA tərəfindən yüksək qiymətləndirilib, beynəlxalq təşkilat tərəfindən ondan müvafiq rəy alınıb və bu rəy nəticəsində yeni variantı işlənilib hazırdır. Və Dünya Bankı bu görüşdən sonra bizimlə bu strateji inkişaf planımızı bölüşməyini də xahiş etmişdir. Prezidentin apardığı islahatların demək olar ki, mərkəzi xətti korrupsiyaya qarşı mübarizədən keçir və Hesablama Palatasının da bu istiqamətdə apardığı iş gözümüzün qabağındadır. Yeri gəlmişkən, bu nəticə korrupsiyayla mübarizədə bizə hansı üstünlükləri verir? Hesabatda diqqətlə baxdıqsa, müstəqillik indeksinin göstəricilərindən biri də korrupsiyaya qarşı mübarizə üzərində qurulub. Korrupsiya bu və ya digər formada dünya ölkələrinin əksər hissəsində vardır. Əsas məsələ onunla mübarizədir, bu mübarizə vasitələridir və ən vacib məsələ bu sahədə olan dövlətin iradəsidir. Hər üçü Azərbaycanda yüksək səviyyədədir və aparılan son islahatlar da göstərilir ki, bu sahədə önəmli addımlar atılmışdır. Fəaliyyət bu sahədə əlbəttə ki, davam etməlidir. İşğaldan azad olunan ərazilər və gördüyünüz iş. İlk olaraq qeyd edeyim ki, Azərbaycan adının istənilən dünya hesabatında yüksək yerdə olması fərq etməz bu, hansı qurumun və hansı göstəricinin hesabına yuxarıdadır. Yaxşı göstəricinin, əlbəttə ki, məqbul göstəricinin yüksəkdə olması hamı kimi bizi də qürur verici və şərəfli bir işdir. İşğaldan azad olmuş torpaqlarımızda aparılan bərpa quruculuq işləri, əhalinin bura köçürülməsi ilə bağlı görülən infrastrukturun hazırlanması işləri əlbəttə ki, dövlətdən, dövlət büdcə vəsaitlərindən istifadəni təmin etməlidir. Bu sahədə dövlət büdcəsindən cari ildə müəyyən bir vəsait nəzərdə tutulub və bu sahədə işlər də gedir. Əlbəttə ki, bu sahəyə ayrılan vəsaitin auditü də bizim tərəfimizdə növbəti illərdə nəzərdə tutulur və hesab edirik ki, şəhidlərimizin qanı hesabına, qazilərimizin canı hesabına alınan bu torpaqlara sərf olunan hər bir vəsait öz ünvanına, təyinatına və məqsədinə tam surətdə xidmət etməlidir. Deməli, bir zamanlar belə bir söhbətlər var idi da, vergilərdən gəliblər, Maliyyə Nazirliyinə gəliblər yoxlamağa. İndi artıq vergilərdən gəliblər, maliyyədən gəliblər yoxlamağa tipli informasiyalar o qədər ajataja səbəb olmur. Hətta müəyyən bir xof var. Hesablama palatasından gəliblər. Sizcə bu nəyin nəticəsidir? Və burada daha çox hörmət var, yoxsa qorxu? Yox, burada daha çox məsuliyyətdən deyək. Məsuliyyət daha vacib bir istəyir. Mən hesab edirəm ki, son dövrlər biz 2021-ci ilin 6 aylıq fəaliyyətimizlə bağlı hesabat dərc etdik. Bu hesabatda göstərdik ki, bəzi pozuntular hələ də öz əhəmiyyətini itirməsə də, yeni maliyyə pozuntuları da mövcuddur. Lakin müsbət addımların atıldığı sahələri də görürük. Bunu inkar etmək mümkün deyil. Mən sadəcə bütün apardığımız təşkilatların sonradan təkrar audit aparılan zaman atdıqları addımlar, gördükləri işlərə əsaslanaraq deyə bilərəm ki, məsuliyyət hissi artıb, artmalıdır. Maliyyə intizamının güclənməsi ilə bağlı görüləcək işlər çoxdur. Səhv edəmirəmsə, Dünya Bankının nümayəndəsinin çıxışında idi. Hesablama Palatasının fəaliyyəti barədə məlumatları ictimailəşdirməsi təqdir olundu. Siz necə razısınız? Biz
dərc etdiyimiz dövlət altı jurnalı vasitəsilə apardığımız nəzarət tədbirləri haqqında tam geniş auditor hesabatını burada dərc etdiririk. Əlbəttə bu sahədə də qardaş Türkiyədən və digər qabaqcıl ölkələrdən təcrübələrindən istifadə etməklə audit hesabatlarının ictimaiyyətə çatdırılması işini daha da gücləndirə bilərik. Hesab edirik ki, bu hesabatlar ictimaiyyətə, vətəndaşa dövlətin fəaliyyəti haqqında operativ, doğru, düzgün informasiya mənbəyi kimi hesab edilə bilər. Minnətdaram Vüqar müəllim, əvvəla bir də sizi təbrik edirəm. Yüksək göstəriciyə görə, yüksək nailiyyətə görə və suallarımıza ətraflı, eyni zamanda kifayət qədər yığcam cavab verdiyinizə görə. Çox sağ olun, sizə də təşəkkür edirəm operativ müsahibə üçün və hesab edirəm ki, biz bununla kifayətlənməli deyilik. Bizim görəcəyimiz və işlər həddən artıq çoxdur. Məqsəd sonda Ali Baş Komandanın rəhbərliyi ilə Azərbaycan adlı dövlətin, onun işğaldan azad olmuş torpaqlarının gələcək rifahını daha da artırılmaqdan ibarətdir. Cavabınızdan istifadə edib, mən də bütün vətəndaşlarımıza halallıq, dürüstlük arzulayıram. Çox sağ olun, müqəllim. Sağ olun. Sağ olun.